Salam dəyərli izləyicilər, ölkədə baş verən ən son hadisədən anında xəbərdar olmaq üçün günün yeni xəbəri rəsmi YouTube kanalına abunə olmaqla xəbərdar olun. İfaçı Üzeyir Mehdizadə 1990-cı ildə Bakının Suraxanı rayonunda anadan olub. 2004-cü ildə orta təhsilini Milli Konservatoriya nəzdindəki musiqi kollecində davam etdirib və elə burada Akşin Fateh ilə tanış olub. Onun istedadını və qabiliyyətini görən Akşin Fateh Üzeyiri hazırlaşdırıb. 13-14 yaşlarından Üzeyir artıq meyxana deməyə başlayıb. Üzeyir bugün də Azərbaycanda ifa tərzi ilə bəzi gənclər tərəfindən sevilir. Onu bəyənməyənlər, tənqid edənlər də az deyil. İfaçının atası Bəxtiyar Mehdizadə müsahibələrin birində bildirib ki, Üzeyir uşaq olanda ondan ona nağara almağını istəyibmiş. Bizim o vaxt imkanımız yox idi, çox kasıb olduğumuzdan ona nağara ala bilmədik. O da məcbur olub dəmir yağ qablarından zərb aləti kimi istifadə etdi. Onun Zaqatala konsertində stadionda bir dənə belə olsa boş yer yox idi. Çox insan çöldə qalmışdı.